Ve biz oradan gelirken cənab başçı bildirdi ki, sən mənim əgər bu sözümü gedib haradasa danışdan çəkiliş elətdirsən, səni soxduracağım içəri gedəsən. Ağdam da mənim, polis də mənim, prokuror da mənim. Kanalımıza müraciət edən Ağdam rayon sakini Xeyransa Quliyeva bildirir ki, vətən müharibəsi başladıqdan bir müddət sonra yaşadıqları əraziyə düşmən tərəfindən atılan mərmilər nəticəsində onların evlərinə ciddi ziyan dəyib. Məsələ ilə bağlı icra hakimiyyətinə və digər aidiyyat orqanlara müraciət etmələrinə baxmayaraq onlara yardım olunmuyub. Şikayetçi qeyd edir ki, həm başçı, həm də Mavin onları təhqir edib, hətta şikayet etdikleri təqdirdə onu həbs etdirəcəklərini bildiriblər. Baxın, bizim evlər atılan mərmi nəticəsində bu cür olub. Və mən 44 günlük müharibənin 44 günündə də evimdən çıxmamışam, evimdə qalmışam. Ayın 27-sindən müharibə başlayarkən, oktyabrın 23-ü gecə saat 11-ə 20 dəqiqə qalmış, atılan mərmi nəticəsində bizim evə düşür. Yəni bu düşülən mərmi nəticəsində də evlərimiz ziyan görüb, əşyalarımız dağılıb. Və dövlət prezidentimiz cənab İlham Əliyev bizə yardım, evləri uçanlara yardım köməkliyi olunur. Bu yardım gəlir icra başçılarına və oradan da icra nümayəndələrinə göndərirlər ki, evləri dağılmış sakinlərə versinlər. Biz isə bu yardımı ala bilmirik. Və gedib anam yaşlı qadındır. Bu səhər müraciət edib ki, Vüsal müəllimə deyir ki, daha imkansızlara verirəm. Bizim imkanımız yoxdur elə. Yəni bizim evdə də kişi xeylağı yoxdur ki, işləyib gətirə. Bu yardımdan biz görmürük. Xahiş edirəm sizdən, bu barədə tədbir görülsün. Biz isə bunu belə görəndən sonra gedirik icra başçımızın Vaqif müəllimin yanına. Getdik, Vaqif müəllim dedilər, yoxdur. Onun mavini Arzu xanım gəldi. Oturduq Arzu xanıma deməkdən, dərdimizi dinləməkdən, nəsə bir problemimizi həll etmək əvəzində üstümüzə qışqırdı, təhqir elədi bizi. Və bizə bildirdi ki, yardım yoxdur, yardım daha evləri uçanlara yox, yaxşı imkanda yaxşıyan şəxslərə verilibdir. Və bunun da şahidi oluruq, bilirik də ki, kimlərə verilir. Bizə yardım verilmir. Və bu Arzu xanım çox naliyyik danışdı və bizi, bizsiz nətər, özün yuxarıdan aparıb bizi əzdi, taftaladı. Və mən tək getməmişdim, bir qazi anası ilə getmişdim və mənə olunan hörmətsizliyi qəbul etdim. Amma qazi anasına edilən hörmətsizliyi mən qəbul edə bilmədim. Başçı Vaqif müəllim isə bizi gördü, çağırdı bizi yanına. Dedim ki, müəllim, belə belə, bura gələn yardımların biz görmürük heç biri. Xahiş edirəm, bizə köməklik edəsiz. Bizim yağış yağanda evimizə dan başımıza yağır. Mənim körpə uşağım xəstə anamın başına yağır. Mən evə kulyonka vurub o şəraitdə yaşayıram. Bunu deyəndə sağ olsun cənab başçımız. Bizə ağır təqdir nəticəsində sözlər dedi. Dedi ki, yardım yoxdur belə. Siz bura gəldiyinizə görə, mənə şikayət gətirdiyinizə görə sizə mən yardım verməyəcəm. Gedin əlini saray yuxarıda qoyun. Və belə dedi. Və başladı qazi anasını dindirməyə. Qazi anası isə mənə dediklərimi dedi və tələbini bildirdi ki, cənab başçı bizə köməkliyi edir, mən də qazi anasıyam, oğlum döyüşüb, dedi ki, mənə nə döyüşüb, ağlı var idi, döyüşməyəydi. Və başladı başqa-başqa təhqir edəməyə və sonunda mənə bildirdi ki, ikiniz də gedin, sizə il uzun yardım gələrsə, sizə biz köməklik etməyəcəm və mən başçı nə qədər burada varamsa, sizə bir yardım verməyəcəm, gedin nə bilirsiniz, eləyin, hara şikayət edirsiniz, edin. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını, evlərinə baxış keçirilib, onlara yardım edilməsini xahiş edir. Cənab Prezidentim İlham Əliyev, xahiş edirəm. Oradan gələrkən cənab başçı bildirdi ki, sən mənim əgər bu sözümü gedib haradasa danışdan çəkiliş elətdirsən, səni soxduracağım içəri gedəsən. Ağdam da mənim, polis də mənim, prokuror da mənim. Xahiş edirəm, mənim təhlükəsizliyimi təmin eləyəsiniz. Biz qorxu içində yaşayırıq. Qorxuruq ki, mənim ailəmə bu başçımız bir zərər yetirər. Rüşvətxorluq da baş alıb gedir adamda. Xahiş edirəm, bir nəticə verin. Bizim sözümüzü haqq qazandırın. Sözümüzü dinləyin. Baxın müraciətimizə. Qoymayın yerdə qalsın.